Bugün Azərbaycanda televiziya günü kimi qeyd olunur. Bakı televiziya studiyası ilk dəfə 1956-cı il fevralın 14-də efirə çıxıb. İlk veriliş günü ekranda görkəmli sənətkar Nəcibə Məlikova görünüb və çıxışına göstərir Bakı kəlməsi ilə başlayıb. Həmin gün ekranda Bəxtiyar Bədii filmi də nümayiş etdirilib. Bu tarixi anlarda kamera arxasında mühəndis Sərvər Quliyev və Bircan Cəbiyev, rejissor pultu arxasında isə Kamil Rüstəmbəyov dayanıb və həmin tarixi günün unudulmaz qəribə hadisələrindən biri də bu olub ki, 180 metrlik teleqüllərin inşası başa çatmadığı üçün studiya antenası 44 metrlik adi neft buruğunda quraşdırılıb. İlk vaxtlar televiziya yayımı yalnız Bakı və Sumqayıta əhatə edib. Daha sonra isə bütün Azərbaycan ərazisinə. Azərbaycan televiziyasında yeni proqramlar hazırlanmağa başlayıb. Yeni diktorlar cəlb olunub. Mən televiziyaya müsabiqə ilə gəlmişəm. Bu, böyük bir müsabiqə idi. Əvvəllər televiziyaya təsadüfən düşmək praktik olaraq mümkün deyildi. Bu müsabiqəni iki dili, Azərbaycan və Rus dillərini mükəmməl bilən, ali təhsil olan yaxud həmin vaxt ali təhsil alan adamlar keçə bilərdi. Səs mühüm əhəmiyyət kəsb edirdi və əlbəttə ki, efir görünüşü yaxşı olmalı idi. Yəni, real həyatda o qədər cazibədar olmaya da bilərdin. İlk vaxtlar verilişlər xəbər buraxılışlarından ibarət olub, sonra isə ölkənin həyatı barədə proqramlar yaranıb. 1957-ci ildən Azərbaycan televiziyası efirə həftədə 5 dəfə çıxmağa başlayıb və verilişlərin gündəlik həcmi 2 saat 20 dəqiqəyə çatdırılıb. Elə həmin il yeni telestansiyanın istifadəyə verilməsindən sonra ilk dəfə Respublika stadionundan futbol oyunu birbaşa transkasiya edilib. Ən çətini Azərbaycan teatrlarından tamaşaları çəkmək idi. Bütöv mobil stansiyanı aparmaq lazım idi. İki avtobus, biri texnikanı, digəri kabelləri daşıyırdı. Kameralar 25-30 kilogram idi. İki adam çətinliklə daşıyırdı. Kameralar divarda nəhəng ştativlərin üzərində quraşdırılırdı. 2004-cü ildən Azərbaycan televiziyası Avropada yayımlanır. 2007-ci ildən Avropa Keyfiyyəti medalına layiq görülüb. 2013-cü ildən Azerspace-in orbitə buraxılmasından sonra Azərbaycan televiziyaları milli pekimiz vasitəsilə də yayımlanır. Bugün ölkədə 11 ümumi respublika, 13 regional, 17 kabel, 27 internet televiziyası yayımlanır. 13 ümumi respublika və 3 regional radio fəaliyyət göstərir. Mən hər il öz yeni birinci kurs tələbələrimlə tanış olanda ilk sualım bu olur ki, niyə bu peşəni seçmisiniz? Cavab həmişə eyni olur. Biz məşhur olmaq, məhz televiziyada işləmək istəyirik. Onların arasında elələri var ki, gələcəkləri ümid vericidir. İstedadlı uşaqlar az deyil. 2013-cü ildən Azərbaycanda öz tamaşaçılarına ölkənin həyatı, tarixi, mədəniyyəti barədə obyektiv xəbərləri 4 dildə çatdıran CBC televiziyası fəaliyyəti başlayıb. Azərbaycanın ilk beynəlxalq telekanalı olan CBC Rusiyanın Avropa hissəsindən başlayaraq Hindistan yarımadasına, Balkan yarımadasından Çinə qədər böyük bir coğrafiyada yayımlanır. Televiziyanın əsas missiyası Azərbaycanın həqiqətlərini, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin səbəbləri və nəticələrini, ölkənin müasir inkişaf səviyyəsi barədə faktları daha geniş auditoriyaya çatdırmaqdır. Yaqut Abdıqızı, Leyla Vəzirova, Rüfət Ələkbərov, Firuz Rəhimov, CBC.